Assalamu alaikum, kadarlı yurttaşlar, salamu aleykümler, nasılsınız? Halasa, bugünkü video videomda Kaliforniya cüvəçəyi haqqında məlumat bərbə ötülədi. Telegramdan gəldi, xuda halasa, video davamında demalar görürsən mümkün. Afisaniya və komentariyada Kaliforniya cüvəçəyini satıdan kişinin üzerinde kanalı oladı. Şunu təşəkkür edəm, siz gəzinin demalar ötüb şu kanaldan məlumat asana bol öyrədi. Ekranlarda telefonunu yeri kaldıraman. Yemalar müracaat etsəyindən bol öyrədi. Dastafkan var, bu masada izləyən gəlib durub, alıb geçişəyizdən mümkün əgər. Videonu köpürək yerlərə atar qatamız, qadırlı yurttaşlar. Şu Kaliforniya kızıl çıvar çəngilə, kız qadam, adamla bol adamısa yetib baradı. Bir malas verəm, kızıb görürsəyiz mümkün. Salamu aleyküm, əziz yurttaşlar, əziz vatandaşlar, əziz kanalımız abunəçilərim. Ötkən videoda 1000 tə çıvar çəngin qanaq xalatını göstərdik. İndi 2000 tə çuval çəyin, qandayı xalatda bu üçün göstərimiz. Yəni 2000 tə sənəb saldik. Mənə şey əşikə sənəb salıngan bittə bittə. 2000 tə çuval çəyin var. Biz bittə əşikə 2000 tə getərkən, mənə şuna qəyə əşik mənə. 2000 tə getərkən, yəni 150 somla 300 min som bolərkən də bittə əşik çuval çəyin mənə. 300 min somluq çuval çəyin mənə şu. İndi xalatlarını göstərimiz. Qanaqa xoratda bulur. Mənə çivəlçək. 300 min sonluq bittə əşikdəki çivəlçək. Şuna qalıladır. Sənəb salıngan 2000 də. Mənə şuna qalı bulur. Şuna qalı sənəb xər bir əşikə salınadır. Bittə əşikə 2000 də gedər yəni. Zıçdaki öte zıç halatta buladı. Ama gelirse 2000 tek yeterli. Değişik. Çünkü zıçdaki öte zıçda yaşlı. Böyle. 300 bin son. Bitti yaşlı ki. Bana şuna kadar. Senep salınıp abarıp yerlerdi. Sayaf gelen yazdırınızlar. 15 oktyabrdan xudo xolasa O'zbekiston bo'ylab yuk tarqatiladi. Agar o'zimiz borib olib, sanab olamiz, solib olamiz degan yuk tashlab bo'lsa, o'zlaringiz kelsanglar ham bemalol yashiklarga sanab solib olsanglar bo'ladi. O'zlaringiz ko'zlaringizdan ko'rib, yo'q vaqti yo'q yuk tashlab bo'lsa gelişki vaxtı yox, şəraiti bulmasa abarıb yerlədi şuna qaxalətdə mənə 300 min son balədi bitti əşik şuna qaxalətdə 300 min son 150 min son xalətini göstəyəni, yəni 300 min son xaləti bu yəni 150 sondan üçtüqü şuna qaxalətdə mənə qız-qız çıvalçayın vardı yəni 1 dəyəşdə 2000-də 10 dəyəşdə 20000-də olandı şuna qal sənəb verilədi zəyə müracaat qalın zəyəf gələ yazılı yəbdi şuna tərqətlərini qalaqlasa sağ olun